Rusya bu yolla getsə, bir çox rus anaların oğulları evə qayıtmayacaq. Yenyavaz.com Mirror'a istinadən xəbər verir ki, bunu Böyük Britaniyanın baş naziri Boris Johnson deyib. Boris Johnson bildirib ki, Rusiyanın işğalı Ukraynanı boş yerə çevirəcək və 2-ci Dünya müharibəsindən bəri ən dəhşətli qan tökülməsi riski ilə üzləşən Avropa münaqişəsi olacaq. O, Böyük Britaniyanın müttəfiqlərinin koordinasiyalı və ciddi iqtisadi sanksiyalarla Rusiyaya cavab verəcəyini, həmçinin Rusiyanın sərhəddə 100 mindən çox əskəri olduğu üçün müttəfiqlərini qorumaq məqsədi ilə daha çox NATO əskərini Ukraynaya yerləşdirəcəklərini bildirib.